Əziz həmvətənlər, hörmətli Kanal Avropa izləyiciləri. İndi canlı yayımda sizindən əskərlərimizin acınacaqlı vəziyyətindən danışacam, bəzi faktlar sizə təqdim eləyəcəm. Bu biaburdçu vəziyyəti kimlər yaradır? Niyə yaradır? General niyə əskərlərə zülm eləyir? Korpusun korpus komandrinin Maveni niyə əskərlərə zülm eləyir? Niyə bizim əskərimiz Kəlbəcərdə, ə, Cəbrayılda və digər yerlərdə biabrçı gündə olmalıdır? Amma ə, ricam sizdən budur ki, xahiş edirəm bu yayımı maksimum bəyənək, paylaşaq ki, bizim insanlarımız eşitsin, bilsin, görsün. Başlayıram Kəlbəcərdə baş verən hadisədən. Kəlbəcərdə Bildiricis bu son günlərdə mən ilk öncə sizə bir video material təqdim edirəm. Ə, əskərlərimizin şikayəti əsasında video materialdır. Ondan sonra Kəlbəcərdə olan hadisəni də sizin diqqətinizə çatdıracam, amma xahiş edirəm ə, bu yayımı bəyənin. İndi mən sizə bu materialı təqdim edirəm. Bir cə diqiqə. Baxın. Palatkanın içerisidir yarım zor oldu. Və əskər səhədinə gəlsin çıxsın. Qarışsınız bu vəziyyətə yox. İndi buna da baxın. Qarabağ döyüşlərində gedəm bütün döyüşlərdə iştirak etmişəm. Özüm hal-hazırda Qubadlıdayam. İki uşağım var, kirayədə yaşayıram. Bu sağ yarım da mənim ailəmə bir nəfər maraqlanmır. Ev yası, evin pulunu görənmədiyinə görə evdən çıxardılar. Sizdən çox xahiş edirəm. Mən məaləmə mən gələnə kiməm. Ən azından mən gələnə kimə yardım edim pastan. Azərbaycan əskəri xahiş edir ki, onun ailəsinə kömək olsun. Bir də ki, dəyərlilər vətəndaşlar. Ə burda əskər çorab tapa bilmir. Biabrçı vəziyyəti görə bilirsiz. Əskər çorab tapa bilmir. Niyət tapa bilmir, çünki xəyanətkar Zakir Həsanov, xəyanətkar Nəcmi Əddin Sadıqov. Nəcmi Əddin Sadıqov rəsmi olaraq hələ ki vəzifədən uzaqlaşdırılmayıb. Rəsmi bir sərancam yoxdur. Və və bu xəyanətkar general. Baxın, diqqətlə bu şəkildə baxın, xahiş edirəm. Ənvər Əfəndiyev. Bu Kəlbəcərdə korpus komandiridir. Blogger Həbib Muntazirim bir araşdırmasını sizin diqqətinizə çatdırıram. Kəlbəcərdəki real vəziyyəti yazıram. 470 nəfər hərbi quluqçu orduna təxris olunmaq üçün raport yazıblar. Səbap əskərləri incidirlər. O soyuqda qarda çeçenka papaq qoymaq qadağandır. Təsəvvür edirsiniz? Çeçenka papaq qoymaq qadağandır. Ancaq hərbi baş geyim olmalıdır. Hamıya altdan mülki geyim geyinmək qadağandır. Yəni alt baltar, mülki kim mülki formadaki geyimi geyinə bilməzsən. Təminatın 0 saniyəsində ərzaqla lazımi avadanlıq demə olar ki, gəlmir. Hərbi çadırlarda süyün qarın içində qalırlar. Baq, sizə göstərdim orada. Gör, Görürdüz. Silaha qədər deyir ki, süyün içindəyik. Və e, siz təsəvvür edin, Kəlbəcər Azərbaycanın ən soyuq olan yeridir. Orada şaxta -5, mənfi -10 dərəcə olur və əskər orada necə dayanır? Kəlbəcərdə korpus komandiri general-major Ənvər Əfəndiyevdir. Bax, bax bu bu, bu alçaq niyə alçaq indi bunu da deyəcəm bu alçaq əskərləri korpus komandiri Ənvər Əfəndiyev və korpus komandiri Məzahir Ağayev hərbiçiləri də boğaza yığıblar bezdiriblər Məzahir Ağayev birisiz kimdir Bu Məzahir Ağayev Zakir Həsənovun dostudur daxili qoşunlardan qovulub vaxtilə indi gəlib hərbiçiləri incidir yəni Zakir Həsənov müdafiə naziri olandan sonra bunu gətirib müdafiə nazirliyinə Korpusun mühəndis xidmət rəisi var, polkovnik, şərəfli zabit Tofiq Orucov bu haqsızlıqlara dözməyib və bu bu xəyanətkarı nəyi var döyüb? Xəyanətkarı döydüyü üçün, bu satqını, bu alçağı döydüyü üçün dərhal götürüb bunu Sarancama Zakir Hasana bunu göndərib Sarancama. Təsəvvür edirsiniz? Azərbaycan əskəri orada acdır. Azərbaycan əskəri orada susuzdur. Bunlar səni eğnidir. Sosial şəbəkələrdə trolları töküllər. Hə, əladır hər şey, hər şey superdir, amma belə deyil. Onlarla video paylaşırıq. Bax bizim kanalda da görə bilərsiniz, digər kanallarda da bu halları görə bilərsiniz. Onlarla video paylaşırıq, onlarla video. Amma Haləti heç nə yoxdur. Müdafiə Nazirliyi Qalib ordunun əskərinə görən nələr edirlər? Nələr edirlər? Qalib ordunun əskərinə. Buna susmalı yığmı? Buna ə, etiraz etməməliyikmi? İndi sizə sual verirəm. Buna susmalı yığmı? Baxın, burada bizi izləyənlər var. Xahiş edirəm cavab verin. Buna susmalı yığmı? Bu mənəviyyatsızlığa, bu vicdansızlığa susmalı yığmı? Azərbaycan əskəri orada incidir. Azərbaycan əskəri orada suyun içindədir. Azərbaycan əskəri orada yemək tapa bilmir. Hansı dövrdə yaşayırıq va? Kəlbəcər elə bir ki, Afrikanın bir yeridir. Burdan təyyarə ilə ora göndərsən ki, Kəlbəcər burdan buradır. Burdan ora yemək təminatı yoxdur. Amma daxili qoşunların əskərləri kakvalozna hər şeylə təmin edilib. Hər şeyləri var, necə lazımdı var. Çünki daxili qoşunda o İlham Əliyev və lazımdı onlar. Sabah xalq meydana çıxanda bu daxili qoşunun bəzi boynu yoğunlarını götürüb tökəcəklər meydana xalqi döyməyə, bəli onlara baxılmalıdır. Onlar çünki İlham Əliyevə xidmət edirlər. Amma əskər kimdir? Əskər dövlətini qoruyandır. Əskər kasıbın balasıdır. Əskər bu dövlət, bu vətən üçün canını fəda edənlərdir. Orda könüllü gedənlər kimlərdir? Vətən üçün, torpaq üçün, bayraq üçün gedənlərdir. Elədilmi dəyərlər vətənlər. Adam yalvarır, deyir ki, 3 aydır gəlmişəm, burdayam, döyüşü, bütün döyüşlərdə də iştirak edilib. Evinə bir şey yoxdur. Niyə? Sayil Babayev keççində yaşayır. Bütün bunları İlham Əliyev təyin edib. Yəni məsələ İlham Əliyev daha bilmir, İlham Əliyevin xəbəri yoxdur. Bunlar artıq gorba gor olub bu söhbətlər. Bu söhbətlər qora gedib, cəhənnəmə gedib bu söhbətlər. Bitib bu söhbətlər. Azərbaycan askərinə bunu edənlər Hamsı vətən xainidir. Hamsı vətən xainidir. Canını bu ölkə üçün qoyan əskərə bu cür alçallığı edənlərin hamısı xvətən xainidir. Dir polkovnik o boynu yuğun geralmayır döydüyü üçün şeyliliblər. Onu xidmətdən uzaqlaşdırıblar. Niyə haqsızlığa dözməyib döyüb onu? Ənvər Mehd Ənvər əfəndi bilirsiniz. İndi mən sizə artıq müharibə bitir Dövlət Sirzad deyilməmiş bir də yoxdur. Çünki bunu hamı sosial mediada danışır. Mən sizə bir şey anlatacam. Xahiş edirəm yayımı bəyənin. Xahiş edirəm. Yəni çəkinmək lazım deyil. O bəyəndiyinizi də heç kim görmür. Azərbaycan ordusunun xüsusi ilə fizuli, baxın, fizulinin bir neçə kəndində bu alçaq Ənvər Əfəndiyev planına əsasında Azərbaycan ordusunun onlarla əsgəri, zabiti öldürülüb. Ermənlər tərəfindən şəhid edilib. Təsəvvür edirsiniz? Bunu artıq hərbiçilər də danışır və hərbiçilər bunlara etiraz edirlər. Etiraz edəni də Azərbaycanın ən layaqətsiz adamı Zakir Həsanov oradan uzaqlaşdırır. Deyirdilər ki, Nəcəmdin Sadıqov eləyir. Tamam. Nəcəmdin Sadıqov indi Nə rəsmi olaraq ondan bir xəbər var, nə qeyri-rəsmi, həm də deyir ki, uzaqlaşdırılıb. Yoxdur orduda. Nəzmədinin bacısı oğlu deyir, uzaqlaşdırılıb. İndi bunları kim deyilyən? Əvvəlkilərinin yığırdıq Nəzmədinin üstünə. İndi kimin üstünə yığaq? İndi kimin üstünə yığmalıyıq bunu? Bu mənəyəsizliyi kim deyilyən? Bu xeyəniyi Azərbaycan ordusuna kim deyilyən? Bu xəyanətkar generala kimdi sahib çıxan? Zakir Həsenov. Zakir Həsenova kimdi sahib çıxan? İlham Əliyev, Alizad, başdakı Alizad. Getdi. Niyə sual vermirsiniz? Bax, sizə sual verirəm. Eee, sizə sual verirəm. Amma xahiş edirəm sən mi cavab verin. Hələ də inanırsınız mə Hocalı, Xocavənd, baxın, Hocalı, Xocavənd, Ağdərə, Xankənddə Azərbaycan bayrağı dalğalanacaq. Hələ də inanırsınız? İlham Əliyev dedi ki, Qarabağ münaqişəsi bitdi. Münaqişə o vaxt bitir ki, sən bütün ölkə boyu suverenliyini bərpa elirsən. bütün ölkə boyu öz suverenliyini e, bərpa edirsən və sənin polisin, sənin askerin, sənin dövlət tərkib hissətin ora nəzarət edir. xardada xankəndidə azərbaycan bayrağı, xocalıda, ağdərədə, xocavənddə trollar bir dasta yaltaqlar vasitəsilə milləti uyutmağa çalışırlar ki, hə, olacaqlar, rahat olmayın. Hə, olacaq, olacaq. Ermənilər orada bizə erməni qoşunu oradan çıxırdı. Hardan çıxır? Erməni əsgəri bu dəqiqə Ağda əskəranda Azərbaycanlılar, Azərbaycanla üzbəyüz bir qondarma ə, bayraqları da orada. Vidadi Tağiyev, sənin kimi mənəviyyatsız adamlar, Vidadi Tağiyev. Sənin kimi trollar mənəviyyatsız adamların məcbətindəndir ki, bu millət bu gündədir gedin İlham Əliyevə yaltağlanın. Ağdərədə 10 metr boyunda Qondarma Respublikanın bayrağı dalğalanır. 10 metr boyunda da bizim videonu görmüsüz həalda. Mən bu kanalda da paylaşmışam, baxa bilərsiniz. Yəni belə bir biabürçülük var. Və bütün bunlar isə qalıb ordunun əskərini incitirlər. Qazinin anası, dəyərlik əhvalətənlar, hayqırır ki, 120 manat məni aylıq pul verirlər. Bu heç onun dərman pulusu eləmir. Mən necə öz övladıma sahib çıxım? Qazidir, gedib bu vətən üçün şikəst olub. Bu vətən üçün zərbə alıb, döyüşlərdə zərbə alıb. Evində yataraq vətə hansı restoranda içəndə zərbə almayıb ki? Bu vətən üçün zərbə alıb. İlham Əliyev ortalıqda yoxdur. İtib İlhaməliyev, ölüb İlhaməliyev. Gordadır, Cəhənnəmdə də İlham Əliyev lazım olanda Putini tərifleyir, amma get öz əskərinə sahib çıx. Köt öz əskərini qoru. Bunda İlham Əliyev yoxdur. Bunda İlham Əliyevin bir dəstə mənəviyyatsız trolları və burada Vidadi Tağıyev kimi mənəviyyatsız adamlar ə, gəlib başdırırlar. Sən harda idin? Sən burada idin. Ha, hə, biz indi əskərimizin haqqını tələb eləmirik. Əskərimiz orada soyuq patin patinkaya qədər suyun içindədir əskərimiz dizə qədər suyun içində olan əskərimizin haqqını tələb eləmirik ha hə, biz xarici dey biz döyüşə getməmişik və axı vəsayərlə və illə və xər belə biabətçilik olar mı belə biabətçilik biyabırçılıq, bu biabətçilər susanlar eyni ilə Ənvər Əfəndiyev kimi xəyanətkar və vətən xainidir dilər Belə bir yabırçılığa susmaq olmaz dəyərli vətənlər. Belə bir yabırçılığa susmaq bu ölkəyə ən böyük zərbəni vurmaqdır. Belə bir yabırçılığa susmaq bu ölkəyə nifrət etməkdir, bu ölkəyə xəyanət etməkdir. Belə bir yabırçılığa susmaq qeyrəsizlikdir, mənəviyatsızlıqdır. Azərbaycanlı olan şəxs harda olmasından asılı olmayaraq Azərbaycan əskərinin Azərbaycan əskərinin başına gətirilən bu fəlakətlər Kəlbəcərdə və digər yerlərdə, Füzullidə, Cəbrayılda, Laçında, Qovadlıda, Zəngilanda gətirilən fəlakətlərə harda olmasından Aston Marcus Susan şəxs mənəviyatsız adamdır. Onun Azərbaycan adəti yoxdur. İlham Əliyevə bunları hardadır Kamalatinin uşaqları, o yadızdadır. Ə, bizim şərəfli generalımız milli qəhrəmanımız Polad Əkimov şəhid olandan sonra səfərbərliyə yazılanlar arasında Kamaləddin'in 2 dənə o haranlımış Quturğan oğlu da vardı. Belə eləyirlər hərbi bilet. Biz də getməyə hazır idi. Edir. Xahiş edirəm sizdə müharibə dövründə yaxın qohumlarınız müharibədə iştirak edilib. Eşittinizmi Kamaləddin Heydərovun oğulları əlinə silah alıb Füzuli'də, Şuşada, Qubadlı, Zəngiləndə vuruşublarmı? Bunu eşittinizmi Ağdərə, Ağdam istiqamətində vuruşublarmı? Xeyr, eşidə bilməsiniz. Onlar vuruşurdular. Onlar evin içində vuraraq vuruşurdular. Onlar evin içində ayılarla vuruşurdular. Hə, nə bilim, güləşirdilər. İstiratlərində eddilər. Bəlkə də Azərbaycan da deyildilər, Fransa da, İtaliya da hansı adalarda vuruşurdular. Özü kimi mənəviyyatsız adamlarla oturub vuruşurdular. Bəli, bunu eşidə bilərsiniz. Amma Azərbaycan əskərinə indi sahib çıxan yoxdur. Müharibə dövründə düzülmüşdü. Yaltaqlar, ordumuz eşq olsun orduya, plan-plan. İndi səsləri çıxmır. İndi səsləri çıxmır. Və bu yabırçılığa biz xalq olar sırr, qalıb əskərimizə sahib çıxmırıq. Qalıb əskərimiz kimsə deməsin ki, mən bilmirəm, mənim xəbərim yoxdur. Bütün kanallar yayırlar. Hər kəs də indi sosial mediada var. Bütün sosial medialarda var. Əskərimiz dilənir. 30 milyardlıq büdcəsi olan ordunun əskəri dilənir. Əskəri dilənir. Və İlham Əliyev əskərin problemini həll etməkdən səf Vidadi Tağıyev kimi mənəviyatsız trolları buraxır. Bu buralara rəy yazmağa, buralarda şey etməyə. Vidadi Tağıyev kimi alçıq adamları və onun kimi onlarla trolları Azərbaycan əskəri dilənir. Azərbaycan əskəri dizə qədər suyun içində. İndi onlar pnevmoniya və digər xəstəliklərə tutqar olacaqlar. Kim onları sağaldacaq? 2802 şəhidimiz var. Bu gün müdafiə nazirliyi açıqladı. Bu günə qədər dəfn olunan şəhidlərin sayı 2802 nəfərdir. Məmur balası kef eləyəcək. Hey İlhamın oğlu Heydər Kef eliyəcək, Leyla Arzı Kef eliyəcək. E, bu Əli Nağiyev tətəxə onun oğlu gedib Şuşa alınandan sonra Şuşada şəkil çəkdirəcək. Vilayət Evvazov kimi mənəviyatsızın yaxınları və onun alçaq polisləri kef eliyəcək. E, nazir balaları kef eliyəcək. Bizim vətən üçün can verən əskərimiz Erməniylə bu dəqiqə üzbəüz qalan hələ də ki, müharibə bitməyib. Hər gün ölüm halları var. Üzvayız qalan Azərbaycan askeri isə orada sus, yeməyə bir şey tapmayacaq, içməyə bir şey tapmayacaq, geyinməyə bir şey tapmayacaq. Qradanski mülki alt geyim paltarlarını icazə vermir askərə geyinməyə. Özü də təmin etmir, amma icazə də vermir. Askərə göndərilən xalq tərəfinə bəki də bizim izləyicilərimiz arasında elə insanlar var vicdanına eee görə götürüb əskərimizə pay göndərib. O payları yığıblar, əskərə pulla satırlar. Bu videolar da var. Təsəvvür edirsiniz? Belə bir abvırsılıqlar da var. Bunlara Müdafiə Nazirliyi heç bir tədbir görmür. N niyə tədbir görsün? Müdafiə Nazirliyinin başında xəyanətçilər, satqınlar, Zakir Həsenov Mayor Necmeddin Sadıqovdan fərqli adamdır ki, Zakir Həsenov İlham Əliyevəni niyə qoymuşdu? Gözünə aşiq edilməyə? Yoxsa o hərbi çox gözəl bilirdi? Xeyr. Zakir Həsenov 2003-cü ildə xalqın azadlıq meydanında döyürdü. Ona görə Zakir Həsenov ora təyin edildilər. Askarlara interneti o ərazilərdə kəsiblər. Kəlbəcər tərəfdə interneti kəsiblər ki, askərlər şey Məlumatlar ötürməsin, videolar çəkib göndərməsin. Baxın, bu mənəviyyatsızlığı da edirlər. Xahiş edirəm hamımızdan. Hamımız sosial şəbəkələrdə, çünki indi etiras, eee, korona dövrüdür. Bağlayıblar İlham Əliyevin əlinə böyük bir şans düşüb. E, hamıdan xahiş edirəm. Etiraz edək. Etiraz edək, etiraz edək, etiraz edək. Bizim igidlərimizin, bizim qardaşlarımızın da onlar. Onlar bizim canlarımızdır. Onların haqqlarını tələb edək. Diriyək bu nazirləri, bu məmurları divara ki, onların haqqlarını təmin etsinlər. Onlar bizim üçün, dövlətimiz üçün, dövlətimiz var olsun deyən onlar bu gün ordadır. 2802 nəfər şəhidimiz var. Minlərlə qazimiz var. Onlara biz başımızın üstündə baxmalıyıq. Və bunun üçün çalışaq. Paylaşın, bəyənin Daha çox insan izləsin, etiraz etsin. Sağ olun, salamat qalın.